Mübariz, sabahınız hayır. Sabahınız hayır olsun İslam. Aktiv izleyicilerini Ukrayna'dan, paytaxt Kiyev'den bugün salamlayıram. Öten gün ərzində neçə gündən sonra, təxminən bir son iki həftədə ilk dəfə olaraq Kiyev'de de gündüz saatlarında uzun sürən həyəcan siqnalları eşidildi. Ardıcıl olarak eşidildi. Bundan başqa öten gün, əslində bu xəbər daha bir neçə gün əvvəldən yayılmışdı. Belarus Respublikası sərhəd istiqamətində getdikcə daha çox qoşun toplayır, təlim keçir. Ötən gün isə səhər-səhər xəbər yayıldı ki, Belarus Respublikası, Belarus, Ukraynanın Çernikov şimal hissəsindən istiqamətdə İskender raketlərini sərhəddə toplayır və böyük İskender raketlərinin kompleksləri Belarus sərhəddindən üzü Ukraynaya tərəf müşahidə olunub. Ümumi, bundan başqa ötən gecə, ötən sutka ərzində ən gərgin nöqtələrdən biri də Lugansk vilayətinin Donetsk, Severodonetsk şəhəri olub. Severodonetsk uğrunda çox ağır döyüşlər gedir. Biz bunu 2-3 gün əvvəl də efirdə bildirmişdik. Severodonetskin rəhbəri bildirir ki, bildiyiniz kimi Lugansk vilayətində ən çox müqavimət Severodonetsk şəhərində olur. Axırıncı son hazırki inzibati bir mərkəz idi Lugansk vilayətində Ukrayna tərəfinin. Severodonetsk şəhərini ikinci Mariupol talihi gözləyə bilər. Çünki ora ətrafa Rusiya silahlı qüvvələri ağır texnikalar toplayıb və Severodonetsk şəhərini dayanmadan artilleriya, raket və digər avia atışlərə məruz qoyur. Avia atışlərə tutur. Hətta artıq son 20 gündə mən özüm orada Ukraynalı həmkarlardan mütəmadi əlaqə saxlayıb soruşuram. Son 20 gündə 3-cü dəfə ora fosfor bombası da atılıb, fosfor bombasından istifadə edilib. Severodonetsk şəhərində hazırda çox ciddi dağıntılar var və tələfat var. Bundan başqa ötən gecə son belə deyək də 10 gündə ilk dəfə yenidən ilk dəfə olaraq Dnepropetrovsk vilayəti də raket atəşinə məruz qalıb. Ölən və yaralananlar var. Vilayətin rəhbəri bildirib ki, ölən və yaralananların sayı ilə bağlı yaxın gündə, yaxın saatdə, yəqin ki, gün ərzində məlumat verəcəklər. Ümumilikdə Xarkov istiqamətində də döyüşlər davam edib. Zaporojye istiqamətində də ağır döyüşlər davam edib. Zaporojye şəhərinin özü növbəti dəfə yenidən ilk dəfə mən özüm orada bir həftə bundan əvvəl oldum. Mənə orada dedilər ki, bir həftədə hələ ki şəhər özü atışı tutulmur. Amma son 3 gündə artıq ikinci dəfə Zaporojye şəhərinin özü də artilleri atışına tutulub. Qeyd edim ki, Zaporojye vilayətində mərkəzi Zaporojye şəhərinin 35 kilometrinə qədər Rusiya silahlı qüvvələri orada bir neçə rayonu zəbt ediblər artıq bir aydan çoxdur. İşğal edib oturublar, ağır döyüşlərdə o istiqamətdə gedir. Ümumilikdə hələ ki son bir sutka üçün vəziyyət belədir İslam. Mübariz, indi Kiyevdəki vəziyyətdən məlumdur da, bir-iki sakitçiliyi də artıq, amma mən səhər bir xarici mediada bir xəbər gördüm, yenidən həyəcan siqnalı eşidilib. Bununla bağlı nə bilirsən? Bəli, mən söhbətin əvvəlində dedim. Mən söhbətimizin əvvəlində dedim, son iki həftədə ilk dəfə olaraq, mən onu çəkib göndərmişdim də, ilk dəfə olaraq ötən gün gündüz saatlarında uzun sürən Kiyevdə həyəcan siqnalı eşidildi. Təxminən bir iki həftə idi, 10 gündən çox idi ki, eşidilmirdi gündüz saat. Gecələr olurdu ara bir. Amma gündüz saatlarında ilk dəfə olaraq təxminən ötən gün yerli vaxtla, Kiyev vaxtıyla axşam saat 5-6 radələrində uzun sürən həyəcan siqnalı eşidildi Kiyevdə. Uzun sürən bu adətən avia Ukrayna müharibəsində avia udar, avia zərbə təhlükələri olanda bu şəkildə verilir həyəcan siqnalı eşidildi. Amma şəhərin, vilayətin özünə və yaxud da ki, şəhərin özünə hər hansı bir partlayış falan səsləri eşidilmədi. Təşəkkür edirik, Mübariz. Çox sağ ol. Sağ ol. Məhdaşımız Mübariz Aslanov idi. Qeyd elədiyim kimi, Ukraynada da son məlumatları bizim nəzərimizə, diqqətimizə çatdırır.